Şanlı ordumuzun zəfərləri xarici mətbuatın və hərbi ekspertlərin də diqqət mərkəzindədir. Legitim.az xəbər verir ki, tanınmış Ukraynalı hərbi ekspert Yuri Butsov son günlər Qarabağ cəbhəsində baş verənlərlə bağlı Ukrayna mətbuatında çıxış edib. Ekspert hazırda cəbhədə baş verənlərlə bağlı malik olduğu məlumatlara əsaslanaraq yazdığı məqalədə Azərbaycan ordusunun Qarabağdakı ermənilərin həyat yolunu bağladığını bildirib. Yazıda bildirilir ki, Azərbaycan ordusu faktiki olaraq Qarabağdakı əsas strateji mövqelərə yayılanıb. Ermənistan Qarabağın mərkəzi hissəsi uğrunda savaşda da məlub olub. Noyabrın 5-ci gecə Azərbaycan ordusunun hissələri həlledici Laçın-Şuşa magistralını bağladı və strateji uğura nail oldu. Çünki bu yola giriş erməni müdafiəsini iki yerə bölür. Butsov yazır ki, Qarabağdakı erməni hərbi birləşmələrinin yeganə təchizat yolu olaraq Vardeniz-Mardaket yolu, yəni Vardeniz-Ağdara yolu qalıb. Bu yol isə müharibənin əvvəlindən Azərbaycan tərəfinin atəş altındadır. Ekspert sonunda bildirir ki, erməni tərəfi nə qədər müqavimət göstərməyə çalışsa da, Azərbaycan ordusu irəliləməkdə davam edir.